Şər qarışanda böyüklər bizi evə səsləyir. Axşamın bu vədəsi bəlkə də hər ev başı bir xana açılır. Xanı başı o qədər məzəli söhbətlər olur ki, vaxtı necə gəlib keçdiyini bilmirsən. Müəllimimiz deyir ki, dünyanın ən məşhur muzeylərində saxlanan xalçalar bizimkilərdir. Nənəm deyir, uşaqların hamısını xalça üstündə böyütmüşəm. Xalça üstündə böyüyən uşağın gözü it olur.